Gürcüstanda mayın 17-si 2-ci İlya tərəfindən Ailə Müqəddəsliyi günü elan edilib. Bugün çərçivəsində Gürcüstanın paytaxtı Tiflisdə və böyük şəhərlərdə ruhanilərin və vətəndaşların yürüyüşü təşkil olundu. Marneol və Hucab yepiskopu möhtərəm Georgi Candeliani ruhanilər və yerli hökumət nümayəndələri ilə yürüyüşə qatıldılar. Ailə və adət-ənənələrə hörmət ləyaqətli ölkənin və hər bir vətəndaşın qüdrətinin qorunması və müqəddəsliyi üzərində dayanan əsas dəyərlərdir. Əlamətlər odur ki, ailənin müqəddəsliyinin qorunması həm xristianlar, həm müsəlmanlar, həm də digər dinlərin davamçıları üçün çox mühümdür. Çünki sağlam ailə güclü və ənənəvi dövlətin siması və əsasıdır. Bildiyiniz kimi 2-ci İlyanın qərarı ilə artıq 10 ildir ki, ölkəmizdə ailənin müqəddəsliyi və valideynlərə hörmət günü qeyd olunur. Bu günün qeyd edilməsi çox mühüm addımdır. Belə ki, dünya miqyasında ailənin qorunması istiqamətində vəziyyət qismən təhlükəlidir. Allah kişi və qadın yaradıb ki, ailənin müqəddəsliyi qorunsun. Biz də bugün kilsələrdən kilsələrə yürüş edirik. Bu mövzunu ümumi dəyərləndirmək lazımdır. Çünki dünyada ailələrin qorunmasına ehtiyac var. Hər bir din və millətin nümayəndəsi bu fikirlə razılaşa bilər. Bizə, bizim yürüşümüzə Azərbaycanlılar da qoşulublar. Biz çox şadıq. Dövlətçiliyi qorumaq, hər bir insanı qorumaq, ailəni qorumağa bərabərdir. Məmində Xazqazmı dağılışlıyorum. Əminliklə deyə bilərəm ki, Gürcü millətinin necə yaşayacağına kənardan bizə heç kəs göstərə bilməz. Gürcüstan ənənəvi ölkədir. Bugün ailəsinə dəyər verən hər kəs, ailəsini qoruyan hər kəsin qoşulduğu yürüş keçirilir. İnsanlar öz vətənlərinin maraqlarını qoruyurlar. Hər kəs öz adət-ənənəsini qorumalıdır. Gürcüstan mütləq öz mədəniyyəti, ləyaqəti ilə Avropa İttifaqının üzvü olacaq. Bu gün münasibəti ilə sizi təbrik edirəm. Marneu də bu bayramı ölkənin digər bölgələri ilə birlikdə qeyd edir. Yürüşdə ümum Marneulilər iştirak edirlər. Buraya Azərbaycanlılar, ermənilər, gürcülər və burada yaşayan hər bir millətin nümayəndələri daxildir. Ailə bizim üçün çox dəyərlidir. Gürcüstanı bu gün münasibəti ilə təbrik edirəm. Son 10 ildir ki, bütün Gürcüstanın Katolikos Patriarxı 2-ci İlyanın xeyir duası və təşəbbüsü ilə ölkəmizdə ailənin müqəddəsliyi və valideynlərə hörmət günü qeyd olunur.